Sovet illərində lentə alınmış Kalina Krasnaya filminin bu il 50 yaşı tamam olur. Filmin premyerası 1974-cü ilin yazında Bakıda Ümumi İttifaq Kino Festivalında keçirilib. Bu film Sovet İttifaqında böyük uğur qazanıb. Ekran əsərinə 62 milyondan çox insan baxıb. Film bir neçə ali mükafata layiq görülüb. 2019-cu ildə isə Musfilm tərəfindən restavrasiya edilib.